Uzun müddətli həll yolu Azərbaycanla Ermənistan arasında sərhədin delimitasiyası ilə bağlı danışıqlara başlamaqdır. Erməni şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Axaraz xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Mariya Zaxarova bugünkü briefində deyib. Rusiya Xarici İşlər Nazirliyi rəsmisi bildirib. Biz əvvəlki kimi hesab edirik ki, sərhəddəki problemin uzun müddətli həlli sərhədlərin delimitasiyası və demarkasiyası ilə bağlı danışıqlar prosesinə başlamalıdır. Biz bu prosesə lazımi məsləhət yardımı etməyə hazırıq. Rusiya, Azərbaycan və Ermənistan başnazir müavinlərinin birgə həmsədirliyi altında üç tərəfli işçi qrupunun fəaliyyətinin bərpasına toxunar. Zaxarova qeyd edib ki, tərəflər Cənubi Qafqazda iqtisadi və nəqliyyat əlaqələrinin açılmasına dair yanaşmaların praktiki müzakirəsinə qayıtmağı bacardılar. Bizim fikrimizcə bu bölgənin əhəmiyyətli iqtisadi potensialının açılmasını asanlaşdırmaq məqsədi daşıyır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.